Günün şeiri rubrikasında biz Musa Yaqubu xatırlayacağıq və onun yaradıcılığına nəzər Böyük salırıq. şairimiz. Desələr ki, şair obrazı göstər. Mən ilk növbədə onu nişan verərəm. Şəhərin səs-küyündən uzaqlaşıb Buynuz kəndində təbiətlə həmahəng yaşadığına görə, baxışına, duruşuna, həyat tərzinə görə, sonra misralarındakı səmimiyyətinə görə əminliklə deyərəm ki, şair odur. Köklü bir palıd ağacı kimi sadə, bulaq suyu kimi duru, dağ kimi əzimli. Mənim təşbihlərimlə desək, bulaq adam, dağ adam, şair adam. Onu tanıyanların təbirincə desək, Azərbaycan poeziyasının dədəsi Musa Yaqub. Min baharın hərarəti yığışa, bu dünyanın qara daşı göyərməz deyirdi şair. Bu dünyadan köç etməsindən neçə bahar keçib, amma bugün də poeziyamızda Musa Yaqub boşluğu görünür. Onun yaradıcılığı bir-birindən maraqlı şeir nümunələri ilə o qədər zəngindir ki, biz də götür-qoy edib günün şeirində Musa Yaqubun ən məşhur sevgi şeirlərindən birinə müraciət etdik. Taleyin qisməti adlı şeirin yazıldığı tarixlə bağlı şairin qızı Yaqut xanım xatirələrini bölüşdü. Bu şeiri atam 1984-cü ildə İsmayıllıda yaşayanda qələmə alıb. O ərəfədə Musa Yaqub rayonunda çıxan Zəhmətkeş qəzetinin redaktoru idi. Mən isə onda Bakı Dövlət Universitetinin Filologiya fakültəsində oxuyurdum. Şeir ilk dəfə Ədəbiyyat qəzetində çıxmışdı. Universitetdə kimi görürdüm, əlində ədəbiyyat qəzeti vardı. Hamı atamın qəzetdə çıxan yeni şeirindən danışırdı. Məni tanıyanlar yaxınlaşıb deyirdilər ki, ay Yaqut, atan nə gözəl yazıb bu şeiri. Sonra bir gün maraqlandım ki, ay dədə, bu şeiri necə oldu yazdın? Dedi ki, arı hər çiçəkdən bir şirə çəkər ha. Mən də gördüyüm, yaşadığım məqamları bu şeirdə dilləndirmişəm. Amma şeirin həsr edildiyi xüsusi bir ünvan yoxdur. Beləliklə, günün şeirində Musa Yaqubun Taleyin qisməti şeiri. Taleyin qisməti rast saldı bizi. Kapılar bağlandı. Növbəti stansiya Azadlıq prospekti. Taleyin qisməti rast saldı bizi. Yolumuz hardasa qırılacaqsa. İtirəcək isə bir-birimizi. Xatirəm yadında qalmayacaqsa. Bu əllər mənimki olmayacaqsa. Bu tellər mənimki olmayacaqsa. Sən Allah özünə öyrətmə məni. Hicran qorxusu ilə göynətmə məni. Əlimi saçına öyrətmə belə. Gözümü gözünə öyrətmə belə. Üzümü üzünə öyrətmə belə. Mən biraz baharlı budaq kimiyəm. Biraz da sadəlöv uşaq kimiyəm. Bala anasına qovuşan kimi, leylək yuvasına yuvuşan kimi, arı gül çiçəyə uyuşan kimi. Mən də adama tez yuvuşanam. Sevgi ateşindən tez alışanam. Amma ki sönməyim çox çətin olur. Sevgidən dönməyim çox çətin olur. Öyrətmə özünə, öyrətmə məni. Bəlkə gözləmirdik bu xoş görüşü. Yaman qəribədir dünyanın işi. Heç vaxt yollarında dayanmadığın, heç həndəvərində dolanmadığın, gəlib birdən sənə nə şirin olur. Ömrünün içində ömür doğulur. Bu şirinim acı olacaqsa, bir qismət şeyim solacaqsa, öyrətmə özünə, öyrətmə məni. Könlümdə yerin var, qopmaz yerindən. Bir əkiz ləçəyi, haça budağı, ayırmaq olmursa biri-birindən. Məni də ayırmaq çətindir axı. Öyrətmə özünə, öyrətmə məni.
Yox buna taqətim, yox buna tabım. Əlimə əlindən üzmək əzabım. Sonra bu əzaba dözmək əzabım. Yoxsa da könlümün sınıqları var. Hicranın köz basmış yanıqları var. Mənim dərdlərimin ayaqları var. Harda olsa gəlib tapacaq məni. Yaxıb yandıracaq bu ocaq məni. Gəl mənə özünə, öyrətmə belə. Əlimi əlinə, öyrətmə belə. Gözümü gözünə, öyrətmə belə. Günel Mehri'nin növbəti rubrikasında biz Musa Yaqubu xatırladıq və burada maraqlı bir sujet xəttini də gördük. Bəli. İstedadlı aktyorlardan söhbət düşmüşkən biz onların da adlarını xüsusi olaraq vurğulayaq. Əmrah Dadaşov və Aygün Fətullayeva bizim istedadlı dostlarımızdır. Uğurlar arzulayırıq onların hər birinə. Bəli, bəli. Və Aynura da yad deyil əslində. Aygün Fətullayeva da Aynurun doğma bacısıdır. Biz uğurlar arzulayırıq. Hər ikisinə, hər iki aktyorumuzun bəli səhnədə maraqlı obrazlarını görmək diləyi ilə müvəffəqiyyət diləyirik hər birinizə. Günel Mehriyə də təşəkkür edirik ki, Musa Yaqubu yenidən xatırladıq, yada saldıq. Çox böyük şairimizdir. Yazdıqları, yaratdıqları hələ uzun əsrlər yaşayacaq.